Salam, hoş gördük. Yeniden sizinle həmiş olduğu kimi mənəm. Həkim, psixoterapiyev, yalancı, ekspert, bədən dili üzrə mütəxəssis Elnar Əyəmov Tambovski. İndi danışmaq istəyirəm, kimlər psixoterapiya ilə məşğul ola bilər? Birincisi, psixoterapiya ilə məşğul ola bilər. Adi, deyək ki, bakalavr bitirmiş psixoloq, lakin ixtisas artırmanı keçmiş psixoloq. İkincisi, psixoterapiya ilə məşğul ola bilər kliniki psixoloq. Üçüncüsü, psixoterapiya ilə məşğul ola bilər ixtisası birinci başqa olub, amma deyək ki, magistraturanda kliniki psixologiya üzrə oxunmuş biri. Sonra, psixoterapiya ilə məşğul ola bilər həkim. İstənilən ixtisas nervatoloq və yaxud da psixiatr. Və ilaxır və s. Lakin nədir? O sahə üzrə ixtisas artırma kursu keçirsə. Deməli, nəticədə nədir? Yəni, dünya standartlarına görə psixoterapiyanı aparan kəs ya həkim olmalıdır, ya psixoloq olmalıdır. Yəni, onu küçədən keçən insan apara bilməz. Ona görə bu sualı dəfələrlə mənə verirlər ki, bəs psixoterapiyev həkimdir mi? Cavab verirəm yəni də. Psixoterapiyev ya həkimdir, ya da psixoloqdur. Bu qədər. Eyni zamanda mən də həkimim. Gələn görüşlərə dək.